Daşkəsən rayonunun ən axırıcı kəndlərindən biridir Kəlbəcər istiqamətində. Alaxancalı kəndinin ərazisidir. Olduqca səfalı yerlərdir. İlk dəfədir gəlirəm bura. Düzdür, yolları çox çətindir. Çətinliklə gəldik. Amma olduqca səfalı yerlərdir. Yol bu çay boyunca gedir. Hər tərəfdə çayın yanına gedir. Və yol boyda elə tez-tez bulaqlara rast gəlir. Bulağın birinin yanında da durmuşam. Bulağın birinin yanında durmuşam. Bu bulağın suyu şirin suludur. Bir tərəfdə çay axır. Bir tərəfdə şirin sulu bulaqdır. O yanda isə bundan haradasa 30 metr kənarda turş suyu olan bulaq var. Bu insanlar da hamısı bu uzaq yolu, bu çətin yolu məhz bu turş suyu içmək üçün gəliblər. Deyilənə görə olduqca şəfalı sudur. Bu şəfər olmaz. Yox, yox. Amma bu belədir ki, tək buradan çıxmır. Yəni çayın o tərəfindən də var. Bir neçə yerdən çıxıb, yəni saralmağına görə bilirsən ki, eyni kürt. Hamısı eyni mənbədir. Sadece mənbədən çıxanda bir neçə yerə bölünür. Hamısı turşsudur buradakılar. Hamısı turşsudur, hə. Amma oradakı şirin suydu. Yox, bir dənə orada məsələn şirin suydu. Onun özünü görsən ki, hava buran məsələn oksigen oksidləşmədə o olmur da. Yəni proses gedəndə sarı rəng alır, pas rəngi. Həmin turşsudur. Tərkibindəki minerallara görə ətrafda sarı rənglidir. Baxın, bu yandan da çıxır. Bu da turşsudur. Buradan da çıxar. Hər tərəfdən belə bulaqların gözləri var. Turş sular belə qaynayır çıxır. Tərkibində hansı minerallar varsa keçəcəyi yerləri torpağı daşır. Çıxaralım. Həmən turşu axır, çaya dözülür. Olduqca səfalı bir yerdir. Gördüyünüz bu insanlar Ağzəbədi rayonundan istirahətə gəldilər. Dediklərinə görə hər il buraya gəlirlər. Turşu olan bulaqdan yuxarıda deyilənə görə şəlalə də var. İndi piyada o şəlaləyə tərəf gedirik. Əslində maşınla da getmək olar. Amma biz piyada getməyi üstün tuturuq. Çayın kənarı ilə yüzü şəlaləyə tərəf. Gedək görək necə şəlalədir. Nəhayət gəldik, şəlaləyə çatdıq. Doğrudan da füsunkar gözəlliyi var.
Thank you.